Hər vaxtınız xeyir olsun, dəyərli YouTube kanal izləyicilərim. Bugün sizə 31 min manatla satışa çıxarmış həyətimizlə tanış edirəm. Qeyd edim ki, evimiz 2 nömrəli məktəbin tam yaxınlığında yerləşir. Abşeron rayon Masazı qəsəbəsi. Onu da qeyd edim ki, sənədi kupçadır. Natalya qədər alqı satqa olunacaq. Kommunallar, qaz, su, işıq, hər birisi daimidir. Mərkəzi kanalizasiya. Evimizin isidilməsi kombi sistemidir. Amma belə deyim, kombi xətti çəkilib, qoşulmayıbdır. Üzr istəyirəm. Baxın, xəttlər çəkilibdi, amma kombi özü qoşulmayıbdı. Hal-hazırda çəkiliş etdiyim hissə evimizin qonaq otağı idi. Baxın, dəhlizdə belə bir mətbəx quraşdırılıb, mətbəx belə yığılıbdı. Evimizə gələn giriş qapısı da belə bir ayaq altı. Sanitar qovşağı göstərirəm. Baxın. Sanitar qovşaq və yataq otağımız. Ətraflı məlumat üçün 070 330 90 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.